Sponsor Berg Glukoza. Rengi katan sponsor Panda Boya. Sponsorlar Belçika Tumları, Toboil Petrol, Macera Atel Şeki. Farklı tam. Niftulla. Nedir? Kanala abone olmamış ha? Yo, onda ne olur ki? Aa, her defa yeni bulama olanda telefonda bildiriş gelir. Doğrudan? He oğlum da mende. Qudurmusan da sən, hə, balanaz? Düz eləyirsən, Levi telefon işlədərsən, məni saymarsan, düz eləyirsən. Bir dəqiqə mənə qulaq asın. Sən hardan bildin ki, mən Levi telefon işlədirəm? Hardan bildim? Sənin şalvarın bir ayda əynində qalmır. Deməli, bilirəm ki, cibində artıq nəsə var. Deyən, atama zəng eləmişəm, tələsmə, gəlirlər. Gör, indi gəlib səni neynəyəcəklər. Yaxşı da, Meylisa. Qədir atama demədə, yenə gəlib məni toka verib, ağzıma lampa salıb, listur kimi məni bir ay sallayacaq. Deməyir, gəlirlər, narahat olma, nə deməmək? Qaldır, əğul, ikisində. Qaldır. İkisində qaldır, əğulun. Bir yamur eləmişəm bizi. Sənə də min dəfə demişəm ki, ay bala, mənim istəkanımda onu temizdirməyin. Çay içirəm mən bunda. Mənə çay verin. Gəl görə, gəl görə. İnanırsan ki. Nə də bu? Səmdən pa... Səmdən. Gəl, gəl, gəl. Gəlir məni. Gəl, gəl. Gəldin! Dayan, ha, dayan, ha! Reski torumuz verən qatar kimi olam, ha! Hoş gəlmişsin. Dəyişir, ha, bu. Nə də bu? Gəl, gəl, gəlir məni. Hoş gəlibsin. Hoş gəlibsin. Həmə sənin bacı, hoş gəlibsin. Yaxşı görə, əli, dayan görə. Yaxşı, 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 yaxşı. Qullif bacı. Nazənin xanım. Nazənin xanım, hoş gəlmişsin. Sən də bəs də, hərdən də bu söz deyirsən. Sən gətir, nəzir, sən gətir. Deyin görüm, nə problemdir, nə baş verir? Heç bankın problemlər şöbəsi bir belə problem həll eləmir. Nazərin bacı, Qədir müəllim, biz heç zat bilmirik. Melisa özü sizə deyəcək nə var, məyək. Deyər, deyər, görək nə olub, deyər. Qədir müəllim. Nə da? Qədir! Fızıldam, ha, yenə. Qədir, dey, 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 dey. Bir qəşək dəmdəsgah düzəldim ki, gedib oradan burada danışasın. Hə, yaxşı, sıfrasım, qonalıq irim, benim. Hələ həmişə gəlir bizə qonalıq verirsən, axtırı bizə şot alırsan. Şot alıram? Bir dəfə şot almışam da.
İtin üçün xərclədiyin abedin pulunu heç bir dəfə mənə xərcləməm səni. İndi o mümin gedi burada burada deyirsən. Səndən səviyyəli də hörmətli də. Deyir də. A qızım Melisa gəlin görək nə olub da nə baş verir burada. Deyin görək də. Yaxşı. Melisa biriniz odolanda biriniz sonra. Başa düşün. Biri vəzi. A yaxşı. Dalaşıblar. Nə də nə olub qızım? Mən boşanıram. Mən bu adamla bir evdə qala bilmərəm. Bilirsən nə var? Mən boşanmıram. Dədəm mənə deyib ki, sən ancaq bu evdə meydin çıxa bilər. A, nə problemdir? Nədir bu deyin də? Papa, balanazda Levi telefon tutmuşam. Ay, bana tutmuşsan, tutmuşsan da. Nə olur ki, Levi telefon tutanda nə olur ki? Aç, qışqır qızımız üstünə. Bu Levi telefon nə deməkdir? Kim üçün? Nəri? Levi telefon yanı balanazda gizli telefon tutduqdan gəlin. Başqa qızlarla danışırmış bala. Tutub da nə olur ki? Nə olur? Cavandılar bir-birlərini başa düşəcəklər. O vaxtı şamama da məndə Levi telefon tutmuşdu da. Nə olsun? Nər balada, sizin heç ev telefonunuz olmayıb? Nə Levi telefon? Bir də ki, çox xahiş edirəm də, söhbəti örtbasdır eləyib, yalan danışmaq lazım deyil. Papa, balanaz mənə xəyanət eləyib. İnanmırsan özün bax, deyə bu da telefonu. Hə, Diana, əriştumu? Sən qudurmusan? Sən mənim qızıma xəyanət edirsən, hə? Hələt. Sən heç birinci telefonla olmuyub, hə? Bu, Levi telefonu aradan çıxdı, hə? Bu, atası danlasın, xan kəydi. Buna da baş verir, hə? Bəni gəl. Yetim ördək. Mənə bax. Ay bana. Utanmırsan sən cibində telefon gəzdirirsən. Sən özün bala ev trubkası boydasan. Ayıb dön sənsin. Gözləm. Şirin gel. Şirin danış qaynat ondan sonra ağzını ay. Hələ də. Gəlir mənim bir dənə bununla xagir. Bir dənə ailə. Bir dənə ailə. İstəmirəm ha. Yerdə. Nə? Dayan nə? Bura bax ha. Mən araşdıraram görüm bu nədir, nədir, nədir. Bunun Levi telefonu budur da, hə? Gəlin mənim nə atasın baxsın görüm kimlərlə danışır. Ha, bu nə də? Bu nəni? Ha, mən bu qızlarla danışmalıyam. Ha, belə olmaz ha. Mən bunların nömrələrini götürürəm. Başa düşmədim. Belə olmaz. Sən niyə danışmalısan ki? Xoşva gəldi ya deyəsən ha. Ha, Nazənin qızımın arası dağılsın. Yenə dava salmayın. Verin mən baxım, xan kəndirəm, verin baxım. Verin baxım, deyən bala. Oy, ata desin, nə var, nə yox. Mən özümün. Vay, vay, vay. Əlim üzümdən qaldı, dədir mənim. Əlim üzümdən qaldı. Sağ ol bana. Zövqümə söhbət yoxdur, atıb oxşamsan. Dədir mənim, mən elə bildim qızlar krakadin balalarına oxşayacaq. Nə gəşən qızdır, nə gözəmi qızdır. Məri, başa düşmədim. Bu saat səni başa dağıtacağım ha. Bu nə deməkdir? Az hələ mənə eləyirəm ki, dədir mənimkinin ailəsində söz söhbət düşməsin. Onun üçün deyirəm ki, Qədir müəllim, qızla gözəlliyəm. Yanaqlar alma kimi. Dodaqlara bax, elə bir kanal yoxdur. Gözlər, gilas boyda. Nəri? Nə? Şəftəli. Yapon əzgili. Bu saat sən o meyvə polkağı dağıdacam, bığları da bir-bir yolacam, gözləri də oyacam. Yaxşı, daha verəm, nə ver bir dənə baxım. Oyacam mı? Araşdım, görün nədir də? Qədir müəllim. Deyən bir. Çox xayət edirəm. Belə şeylərə görə gəlin söz söz, mən salmayaqın ailəmi içinə. Dama salmayaqın. Ay qızım, dünən gecə bana mən yatmışdım. Görürəm çəkib Instagrama qoymuşsan ki, bənim o. Kimsən gəl verir mən bənim o. Nə oldu bana, gözə gəldi? Hə? Nə olub, qaş bunda, göz bunda. Buna ma, buna ma, görürəm, kirim yəyib. Bıx bunda. Ha, bəra sakit ha. Görürsün, problemləri həll edirəm. Görürsün, nə olur da? Mənim neyim? Özünüz bilər. Ha, balanoz olasam, daxtırmısın ha. Buna da, buna da. Ha, oğlum. Mənə qulaq as. Deyəm. Bir ata kimi, qayr ata kimi yox, bir ata kimi sənə məsləhətim. Qulaq as, qulaq as. Cavansan, cavan atasan. Belə, düz deyə bilir, Levi sənin bir biznesin ola bilər. Levi ev eşiyin ola bilər. Levi otelin ola bilər. Amma sənin Levi telefonun ola bilməz. Bu yaxşı şey deyir, ha, oğlum. Yaxşı şey... Oy, bu nə zəngdir belə? Ay, şeydir bu. Qulaq as, sənin telefonun səsi bu deyil. Hə, yox, o bir şoför Akif'in telefonudur, qırılıb demişdi ki, cəhdir bu. Şoför Akif kimdir? Akifdir, bizim Akifdir, şoförlər. Gəlir məndim, indi sizin sözü evüzdən elə çıxır ki, Moskvada Levi uşağın ola bilər, burada Levi telefonun ola bilməz. Ben nə oldum? Dayanın! Bu nə zəng səsidir? Bilmirəm. Nəri? Bilmirəm. Nəri? Sənin bir şəşə dənə telefonun var. Onun da zənginin səsi Kurtlar Vadisinin zəngidir. Mədəm, mədəmin səsidir. Nəri? Mədəmin səsidir. Dur ayağa, Nəri, dur ayağa. Bu səs mənim qəlbimin səsidir. Ha, yaxşı. Mədəm...
Nəri, bir ayda mən sayal varam ki, evə telefon çəkdi, ağlayırsan pulum yoxdur, deyirəm qoy bacımla, qardaşımla danışım. Demək mən anladırdın, hə? Şamamı bacı, yaxşı, nə deyənin də bir də. Balaca problemə görə bizi gətirsiniz bura. Bizi də zibilə saldınız, problem yaratdınız. Uşaqlar, siz gedin içəri, girin özünüz, öz aranızda bu işi həll edin. Neyin mənə? Yaxşı gəlir, yaxşı. Mən bilərəm, neyin yerəm. Ha, yaxşı, ha, Nazan, ha. Dur, qabağıma, dur. Aha, ha, yaxşı, yaxşı. Hara, boşanmağa. Boşanmağa nədir, ha, ha, ayıbdır, mənə yaraşmaz. Ha, Nazan, mən. Dur, qabağıma. Podolski bacı. Nazan, dur, qabağıma, dur. Aha, ha. Boşanmağa. Hamama, dur, dur, dur. Səni anı verirəm, hamama. Dekabrın 31-də yolkanın işığına ilişib ölənlə ön qoruna. Qoy otumuşam otduğum yerdə. Hamama, hamama. Ne hamama, ayı qadam. Onda qoy qoruş qabını. Qoy qoruş. Hala elimi yok. La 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 la. Gör necə bibeyiz qardaşdır. Yalandan bizi elçinin yadı ilə gətirdi bu sarayın qabağına. Bileti də özüm aldım girişə. Özümdən pul çıxdı. O maşendikdir. 100% evi satır. Kiməsə göstərir onu da. Yaxşı ki o dilimin malicəsinə yığdığım pullar cibimdə deyəyim. 2745 manat. Qalanı da düzəltəcəm. Gedib özüm dilimi malicələtdirəcəm. Ay mama, düz deyir də, yazıq neynəsin, düz deyir. Qulaq asə, harada görsəni be, qız üçün elçi gələn oğlan evi, qız evinə girmək üçün bilet alıb girməlidir. Bir şey olar, bir amca olar. Adamın hövsələz olsun da. Bunu xan qızına elçi gidək deyəndə, mən özüm Teymuraza inanmadım. Amma bu xanın adından bu naməni ki gətirib verdi ya, mama, bax, onda inandım. Ah, baxın. Belə? Başa düşmədim. 8 Mart. At kırıtkasında namə göndərib. Nə bilim bunu verir? Bu xandı öyrə, bu xandı. Belə şey olar. 8 Mart, adə, bu da oradan xandısam ama Teymuraza da qızını verməyə razısa bu elə maldır ki. Ay sağ ol, xan mal, xan mal. Xan mal. Ay sağ ol, düzdürsən. Deyirəm ki, xan görün necə maldırsan, o necə razılaşıb ki bizim nəsillə qohum olsun. Hə? O bilmir ki biz maşinlik hövzətinin oğlanlarıyıq. Aa, biz o qatırı götürürük, ağ-qara rəngliyirik zorpaka zebradi ilə satırıq, hə? Bizimlə necə qohum olmaq istəyir? Bir deyin görmə, sən niyə bacıya götürüb xana verdin? Aa, mama, onun əgər adının qabağı həmdildirsə, adının axırında xanla qoysun, vəzir də qoysun, o yenə də həmbil xandır. Qaşqay, özünü yığışdır, ha? O çöldə qalan dilbin ipini yığ ginən, başa düşdün? Mənim həmdilimdən işin olmasın. Nədir? Eşşəyə gücün çatmır, palanı döyürsən, hə? Eşşək bilirsən kimdir? Bizi bura gətirən. Bilirsiniz də kimi deyir. Laf üzünə deyir. Eşşək. Eşşək Teymuraz. Zəlil olmuş. Nənə bax. Kimə deyirsən eşşək? Vurmə başımı. Başımdan vurursan gecələr ürəyim bulanır. Turş alsa istəyirəm qabalı istəyirəm. Xaraşo izləyəm. Sən sadiz Vustava elə dua elə ginən ki, xanın qapısında yox. Yoxsa sən öləsən. Bu külək əsəndə soqulu çöpü asfaltın üstündə o ayına bir yana aparır. Səni eləncə sürüyərdim. Sənin canını sürüyərdim. Görmə də. Şuda. Səhədin gidiyim üstündə başım həllənir. Gedək bu elçiliyimizi eləyək, qızı alaq. Şirin çay içə. Mən də biraz özümə gəlim də. İstəmir. Düz deyir. İstəmirəm Teymuraz evlənsin. İki otaqlı evə. Gəlin gəlsə mənə dar olar. Mənə yer olmaz. İstəmir. İstəmirsən ki, qardaşın xoşbaxt olsun. Yox. Mən gedib xanın qızını alacam, gedəcəm qabağa. Bəlkə elə xan mənə sarayında yaşatmağa imkan yaradır. Ondan sonra bizi sayarsın. Mən də sənsin bir otaq ayırıram, gəlib qalarsan da. Sən bizi sayarsın. Nüştaymı? Xanım, buram məcə adamsan. Ay, qurtdur qarın. Sakit ol da, qardaşımızdır da, adə. Bəlkə gedib sarayda özünə yer eləyəndən sonra səni də aparacaq yanına. Mamamı da aparacaq. Hələ yeri gəlsin, bacısını da aparıb yer eləyəcək. Aparıram, sestira, səni də aparıram. Bilirəm. Sənin canın üçün. Apararsan. Xan bir dənə mənə orada yer versin, hamıza şərait yaratırsın. Qoy versin, əlimiz göydədir. Qulaq asın, qulaq asın.
Xan nə desə düyün baş üstə. Çətini qızı alana kimidir. Ondan sonra biz hansı muzikanı çalsaq, o da onu oynayacaq. Xalaşo, girək içəri. Mama, böyüsən, keç. Nədə böyük mənəm? Evin axsaqqalı var. Ağ bitir. Xoş gəlib, xatircam olmuşuz mənim xanədanımın sarayına. Xanədanı? Mənim adım Xanbalayev Xanağaxan İbni Xanquluxanski. Aaa, Xanquluski. Mama, bu İbnəni ilə başladısa inanma Teymuraza qız versin. Ağzımı çorunu sivişənliklər yusun. Hayat ondan səni vermir. Tələb eləyək, istəyək də, müradiyyət eləyək də. Dinən ki, skajüşdə o, dinən ki, bir qılazadan min sərtsiyə vurulmuşam sizin dostkanıza. Dinən də, bir atalar sözü deyin, bir cəhd eləyin də. Qoy deyin. Deyir, qız qalar, qızıllardır. Də. Qız istəyənin bir üzü qaradı, verməyənin iki üzü. Allah səni biyabır eləsin, biyabır olasın. Onu borc istəməyə gedəndə deyirlər. Min dənə yerdə dinən, gəl xanın da yanda dinən, bilsin min dənə yerə borcumuz var. Hansı qapıya elçi gedirik, oradan borcunu alıb çıxırıq. Yaxşı da. Görmürsən mamma, pasportunu gəl. Xan qardaş, bizim bu Teymuraz sizin qızı görüb, bir könüldən min könülə vurulub. İndi mən də gəlmişəm ki, qızın razılığını alıb, barmağına üzüyü taxıb. Vəssalam, qızın da xoşbaxt olsun, mənim oğlum. Bir səhv də eləmişsiniz. Qapıma elçiliyə gəlmişsiniz. Amma mənim qapıma gəlib, əli boş qaydan olmayıb. Spasib. Qızıma gələn birinci elçisiz deyə siftəni də kör eləmək istəmirəm. Şərtim var. Başlıq parası 2745 manat. Gör, necə düppə düzdü deyə qapıyına kimi yer. Əllə bir pulu əlinlə qoyub əcibim. Hadi, nə pul olar? Siz hansı əsrdə yaşıyorsunuz? 18-ci əsrdən. Yəni, nəslim o dövrdən gəlir. Dengi də var, dengi... Ver, sulu şey, ver də. İstəmirsən ki, qardaşın xoşbaxt olsun, hə? İstəmirsən, qardaşın xan həyətində yaşasın. Sən ilə sən verməzsin, Qaşqay. Səni lomla elə vuracam. Həkimlər sümüqlərini xan sarayının mozaikası kimi xırda-xırda yığacaq. Bir deyən ki, sən mənim puludur. Gücdən yığmışam. Anam qurban, ver. Qan qaraçılığı salma. Görmürsən, biz kimlə qohum oluruz? Səncə yaxşı olacaq, gələcəyimiz. Toydan sonra qaytararız. Baxan, mama, sən nıqlan. Anama görürəm. Yaxşı. Anama görürəm. Ver qadan alır. Xanam, gələ, anama görürəm. Qızı verdim Teymuraza. Allah xoşbaxt eləsin. Gəlin, sizi ötürüm. Toya hazırlıq görürüz. Gəl, gəl, hazırlaşın. Çönləyəlim, şalq olalım, təzə əkkəm alın. Gedin, toya hazırlaşın. Hər əşəl. Toy dəvətnamələrini hazırlayın. Sağ sələ. Allah xoşbaxt eləsin. Allah xoşbaxt eləsin. Sağ ol. Teymura, sən qal. Səninlə toy barədə planlarım var. Xərək köy, mama, sağ salama. Sağ salama, gecik, gələcəm, gələcəm. Şakur xan, spasiva hər şeyə görə. Mənə yaxşı oynadın, ha. Qolaq az, pulu bölürük, papalam. Sonra gec, əynü, başı deş, qəssumu uzadığı gün. Surqutda gözəl günlərimiz vardı, ha. Gedək onları qeydəliyə. Xərək köy, girin bana, dedə işi mən tutmuşam. Spasiva. Mən olmasam, gedirim. Xan Kitayski deyim. Dedim! Xan Kitayski 5 mahtı krasofka giyinməz. Pulumu ver! Bir dəqiqə deyəm. Ay, pulumu ver! Bir dəqiqə deyəm, verirəm də. Burda yoxdur, pul xandadır. Mənə qurdurdum. Şirim! Nəsə tutanmədim, dadan, obrisini də ver, obrisini də ver. Tezirə, tezirə, tezirə. Gələ bir dəmə onu deyiz. Necə tutanmədin ola? Gəl, gəl, gəl. İşte. Şirim, babı, su bildim.
Bu bergin tadını tam tutamadım. Birini de ver de, birini de ver. Arat yara bayağıdan işten başı boşaldım sana. Mən doluysan, ha? Mən sənin üçün gecəm, eşşəyəm, uzun qulağa nəyim ala, ha? Onu oynayaq, onu oynayaq. Bayağıdan seçib tutarmısan, ha? Yordum səni. Mən doluysan. Şirin bir sənə var. Mən mın dadın gözüyümünü bilirəm, he? Bu mənim o qədər ürəyimiz oldu ki, o qədər xoşuma gəldi ki, səni alladırdım. Ara yaxşı bunu belə özün içim ala. Baş sponsor Berg Glukoza. Nərbala. Nəyə? Baba bu evi deyirdim. Şəkidəki Kiş kəndində baba bu evi mən uşaqlara tikdirdim. Evet. Şərait yaratdım. Prosta bu evin rəngi xoşuma gəlmir də, fasadı xoşuma gəlmir. Bilmirəm mənim nə rəng verim. Gəlir mənim. Burda nə var ki? Bax, telefonla evin şəklini qırağdan dayanıb çəkirsən. Hə. Sonra girirsən Pandanın proqramına. Orada min cür rənglər var, tonlar var. Onların birini seçirsən, yapışdırırsan, otuzdurursan bu evin divarlarına. Hı. Hansını bəyənirsən, seçirsən. Doğrudur. Heç sənəm. Seçirəm su. He. Acə çəkim də. Çək dən gədir mənim. Bunu mənə denən. Çək, çək. Məndə yaxşı çək. Çək, çək. Rəngi qatan sponsor Panda Boya. Biz niyə maşın yürüyürük? Biz ben moşki. Mən niyə Mariya xanımın maşını yumalıyam? O ne demek yey? Öldüm yey. Bütün ayaklarım sudu yey. Sonra karnım sandı yey. Bütün pullar geyici dermanlar. Lazımdı mənə bu. Yanıyorum yey, yanıyorum. Eşidirsən məni. İt kimi zingildəmə. Getdim Mariya xanımdan borca pul istəməyə. Dedi əvvəl aldıqlarımızı qaytarmısınız ki? Dedim yox. Dedi hələ belə pul verə bilmərəm. Dedi sizə zadaça verirəm. Aha. Ya gedin qoyun qırxın. Sonra dedi ki, sonra döşək sürüyün, yun çırpın. Sonra maşın yuyun, tualeti yuyun. Mən də maşını seçdim. Neyinə məliyim? Aba, o qoyun qırxmaq söhbəti var ha, ləzzətlidir o. Özüm ölüm. Mənim xalqlarda bu bərbər işləmişəm, nə mən? Gələn gedən qırxırdım da sanırdım. O mən edərəm, o mən edərəm. Sən zadaça. Dinləyə bax. Dili xoram, mən onsuz da. Nəyə gülürsən? Ondan sonra gedərdik, döşək sırıyardıq da. Bu qaynanamın bütün cəhizliyi döşəklərini mən sırmışam, ey. Aaa, təbrik eləyirəm, təbrik eləyirəm. Qaynanın ikinci dəfə ərə getdi. Gicdə mənə ikinci dəfə, üçüncü dəfə. Darıq məyim asır, ürəyimə damlı ki, nəsə yaxşı şeylər olacaq. Sən can, yan görüm. Olsun da, olur ki. Yan görüm bu. Nə deyək, oy. Mənə bax. Əlindəki nədir? Şeyddə bu, motorxana təmizləyəndə. Təzən yığanda bu nəsə artıq qaldı, bilməm nədir. İndi baxıram, deyən yer tapa bilməmək, bunu qoyun bura. Mən hara qoyum bunu? Baxın, baxın. Belə fırra. Belə. Aha. Belə ilə. Belə. Aa, bu şeydir da, aptekadır. Ha? Hə, yəqin uşaq-muşaq qoyub ora. On yeri yadzatdır. Salona qoy. Salona? Hə. Qoy arxası denlikdə, o da pərdələrin yanına. Yaxşı, yaxşı. Bir sən nə deyirəm? Görək maşını yumamışdan əvvəl şüşələri bağlayardıq. Tüm maşın içi su deyil. O problem deyil. Deyər ki, arxası dinlikdə uşaq yatmışdı. Doğrudur. Hə, bilməyib, hə, bilməyib. Deyərik, deyərik. Əsas problem bilirsən nədir? Maşının zapaska təkərini satmağımızı bilsə, aləm deyəcək bir-birinə. Yox, bilməz belə, bilməz. Uzaq başı Kürdəmir yolunda bilər. O da gec olacaq, bizi haradan tapacaq? Doğrudan. Rahat ol, rahat ol. Masir, Mariya xanımın çirkli pullarını da tapmışam, onları da yox. Yox, yox, yumayaq, yazıqdır, eləmə, eləmə. Onsuz da Mariya xanıma biz eləcəyimizi eləmişik də. Da zapaska təkərə kimi satmışıq. Deymə, qov qalıb. Nə pul olacaq, yox? 5-3 man. 5-10 man, nə pul? Ha? Ola bu dollar, 2 paska dollar. Nə vaxtdan 5-10 manat oldu? Sən heç xəbərim yoxdur. Bu dollarına bax, düşmək. Nə? Dollar? Şeydir, bir dənə şey var. Küzdü, küzdü, göy rəngdə. Gətir görüm o pula baxım.
gəlin, gəlin. Gel, gel. Gel, ay, ay. Amma yaxşı qazdığa. Gözdə mən düşün birim. Gözdə məni, bunu tut, bunu tut. Onun lapatkanı ver. Yavaş, yavaş, yavaş. Ay, gördün? Gel. Ela. Gel. Ela. Ela. Gel. Qulaq as. Gel. İç özübə gəl. Yanırdı mən susuzluqdan. Məni dinmirsən. Arzuman. Hə. Axır ki yer tapıb qazıb pulu bastıra bildik. Hə, hə. Deyirəm ki bu metro tikintisində işləməyim mənim əlimdən tutdu da bu günləri. Aşıdı yəni elə də fəxrlə deyir ki metro. Səni gördükdə metroda necə qovladılar. Yuxulu-yuxulu yadında da tunel qazını artıyoma kimi. Hələ də qazdığın o tuneli gəlib çıxa bilmir deyə adamlar. Bəsdir. Elə deyir ki, deyirəm ki, metro. Köstəbək kimi hər yeri qazdıqa. Tanetin quysun, ambarı, taksi hazırdır. Mənə bilirsən nə maraqlıdır. Hı. Deyirəm ki, sən demə biz ev üçün katlavan qaza bilirmişik. Gördüyün necə qazdıq ki, yəqin içində. Halal. Amma indiyə qədər tikdiyimiz evlərdə heç birində katlavan yox idi. Qonşunun evində uşaq balaca asqıran kimi tikdiyimiz ev aşırdı. O düzdür. Hə, deyirəm də, ürəyimə danmış da. Nəsə yaxşı şeylər olur, nəsə yaxşı şeylər. Görək də, görək, görək. Maria xanım gözəl. Gözəl. Maria xanım qəşəngdir. Qəşəng. Maria xanım bu kimdir? Suşay, sənin nə dolğuna qalıb? Ты мне лучше скажи, sən maşını yumusan? Maşını? Də. Bəli. Maria xanım. Də. Maşını bilirsən necə yumuşam? Qaq. Bu birinci gün səhər-səhər məktəbə gedən uşağı. Aha. Maması bazar günü. Ağladı-ağladı hamamda nətər yuğura. Elənçik yumuşam. Tər-tər-miyəz. Tər-tər-miyəz. Elə bil ki, bəy hamamından bəyi bu dəqiqə çıxardımısan. Tər-təmiz. Tər-tər-miyəz. Elə kəndin görəndə camış eşələrim. O Suşay, Qabirqulu, sən nə gecləyirsən? Suşay, siz bunun rotuna yəlik eləyin. Şey də... O nə deməkdir? Şey deyə da. Buna dün ağzına yəlik eləsin. Ağzıma yəlik elə də. Nu, vsə, xərəşo, rəbəta, vsə, xvətid. Вот, брат, вот бурда 400 турпах вар. Вот и это ярымчык тикили, да? Вот буда вар. Вот сиз мене 10 мин манат берерсиз и буны алып габага дешурсиз, да? Вот да. Все, разлаштык, да, алырам. А, все, все, хорошо, да. Яхшы буранды алдым, сиз да кетин. Все, кинэ да алабай алып бурахрам бура. Бурда нәйинч адам аягы, куш аягы бура дәбіне. Отлично, все. Яхшы? Орда, орда. Орда зат йок, кетин. Давайте, давайте. Кетин, кетин, кетин. Пулун да бердик. Да, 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 хорошо, хорошо, договорились. Алаба ебе, бизден артур. Давайте, идите, идите. Вот, брат Мелим, да, вот мы сидим хаеше едем. Бу мошенник лары, да, бурдан идти гованьки ми говасас, чтобы ларын душалары бурда олмасын, да, вот мы хаеше едем, да. Чок мошенник лары, сволочь лары, да. Яхшу, кедин. Давайте. Кедин, да, быстро отсюда. Да, брат Мелим, меним совсем ядымнан чихыб, да. Гелин, мен сиде комнаталары гестерим, да, гелин, гелин. Bəri gəl, ha, qəmbər qulu. Ama, bayaqları yadındadır, deyirdin ki, hər şey yaxşı olacaq. Ha, deyirdim. Bəs niyə olmadı? Olmadı deyəndə ki, master, bu, Maria xanım neçə vaxtı bu evi sata bilmirdi. Bunu zəhmət olmasa tut. Bu evi sata bilmirdi. Bunu da zəhmət olmasa tut. Ay, sol. Axır ki, satdı. Güləşə bilirsən, güləşə bilirsən. Güləşmək? Bu nə deyirdin? Bir durun, bir durun. Thank you.
Yaxşı, bəs, bəs, gəl, gəl, gəl. Gəl bura buyurun. Nətər oldun indi? Qulman doktor. Hə. Böyrəmin daşı düşmədi, amma təzyiqim düşdü. Vay bayaqdan mənə qaçırırsan, indi də qarnım ağrıyır. Vay atondan sən, bir interesli adam səni, sən öləsən. Mən eşitmişəm ki, dədə babadan dağ havası, bir deyə bulaq suyu, bütün xəstəliklərin dərmanıdır. Və sən düzəlməliydin axı. Dağ havası, bulaq suyu xeyirli deyə, amma quyruğun üstündə yox da. O, mənə bağışla. Vay, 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 vay. Ay, yazıq. Heç olmasa otur. Ay, yazıq. Ya, qəribə insanlar vardı. Niyə bilim, valla. İşləmir də, mənim də ömür boyu yesim işləmək də. Deyək, adamın ürəyi də gəlmir, telefona cavab versin. Mahniyə baxı, Emin Sabitoğlu yazıb də, bunu də. Alo. Salam, mələkim, qardaş. Sizlə danışan ölümün Coğru klinikasının baş həkimi, uroloq, androloq, pişməcoloq, qulağa pirsing vuroloq, qılman uzman hoca Sinzanidir. Dəyərli qardaş, buyurun, harun ağrıyır. Motorun yağ yiyir. Sən başma dönüm, sən qurban olum, ay qardaş. Mən də yazıqam, mən də nəmə doğub, istidir. Bu nə sualdır qardaş, motorun yağ yiyir. Yığ cinən bu motoristə yığ, nəmə o birisinə yığ. Bu həkimdir bu, ciddi işlə məşğulam mən burada. Hə, qardaş, mən o vaxt motorist idim. İndi mən oxumuşam, inkişaf eləmişəm, klinikan başa çıkmayan bu. İnteresli adam üstəyir, sən ilə səni. Bir qələt elədim, o vaxtı motorist oldum. Dəqiqədən bir yığır motorum, yığır motorum, tökülür. Motorum elə, motorum belə. Ara qılı. Nədir o, Şirin, nədir o? Yenə nə oldu, bana əsəbləşmişsən, ara? Pasiyyətlər nə? Ara, hey, qanımı qaraldıblar, Şirin. Dərdi üdünə, dərdi, harun ağrıyır. Sən qanın qaradır, zaten mənim qanım ağ atbaqdır. Bir, nə olub, nə olub? Sevinirəm, qılı. Nə yaxşı? Sevinirəm. Nə yaxşı? Ara, malış. He, he. Baharla mənim evlənməyimə razı olub. Deməyəcəm. Deməyəcəm, muşluluğumu ver. Nə verim? Muşluluğumu ver. Yer. Pulum yadım yoxdur mən. İki gündən bir gəlirsən, mışdılıq ver, 5 verirəm, 10 verirəm, sonra gəlsən ki, alınmaz. Mən mışdılığı hardan verim sənə? Qılı, bu səfər... 60 bat maşallah mən ayda. Gör nə deyirəm. Dinlə dərdim. Bu səfər alınıb. Yalanır. Yalandır. Sənə canı çox bayaq. Söyünürəm, ya söyünürəm. Söyün də, Brezda, söyün. Adam, adam söyün. Sevinc göz yaşları, ağla. Qılı, sənə canımı yerim. Bayaq Baharla telefonla danışacaq. Bahar deyir ki, Brezdan Malış sənə görüşəcək. Sən də özün görəcəksən, Malışla görüşməliyəm. Mən indi prosta bir sən nəyə qalmışam? Mən də ondan görüşəcəm, həyəcanlı olacağım da başa düşdüm. Mən bir dənə əsəb sakitləşdirici. İynə vura bilərsən, sakitləşdirici olsun başa düşdüm. Mənim gözüm. Bataraq söhbət edəyim oranda. Bir dənə oradan şamadanı ver. Şamadanı? Zəhmət olmasa ver bura. Gəl ay qıla. Mən səhətim bir dənə buradan qardaşım geçən şpilis. Ya bu yox, bu yox. Nasıl bunun rəngi xoşuma gəlmir. Baba, baba, Şirin. Baba, bu ilə. İynəsi də çox böyüdür. Baba, elə baba uzunluğunda bir şeydir. Bu təzədir də 100%. Bu? Şirin, bu dünən püsüb qoymuşam kloka, intihası mən bu ilə dünənləri malda uzdururdum. Malın balasına vurmuşam. Düzdür, buzo öldü, bilmirəm nöhün. İntihası problem yoxdur, təp-təzədir. Ara, sən xəstəsən. Nöhün. Sən cici danışsa, la. Nöhün. Mal nədir, buzov nədir, la. Təzə inə vurmən, la. Təzət də, Şirin. Ara, deyirsən vurmuşam da birinə də. Özə mən vurmuram, ha, mən qandan qorxuram. Uzaqdan turlayacam. Ala, bu cici nədir? Sən bir gə belə dur. Şirin, düzəldi, düzəldi. Əlinlə elə, bu öyüm yıxıldı. Mən Şirinə qadın hormonların çoxalmaq üçün olan iynədən vurmuşam. Bunun axı nətər olacaq görəsən. Nə bilim valla. Şirin, özün nətər hiss edirsən? Yaxşı. Baxım. Qılı. Nədir o? Mən nəsə özümü yaxşı hiss eləmirəm ha. Ala məndə arvadlaşma gedirik. Ala arvad kimi danışıram, bu nədir la? Yox, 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 Şirin, bax gör qardaşın sənə nə deyir. Yəqin sənin canında olub. İndi işçi də bir yandan vurur çıxır üzə də o. Canımda nədir la? Mən canımda arvadlıq olub. Nə gizgiz danışsan? Bu dəqiqə yolaram saçlarımı ya. Ala mən nə vaxt an olacağam? Mən nə vaxt öz uşağımla oynayacağam? Nə vaxt mən ailə həyatı quracağam ala? Bu nədir? Ala mən niyə belə danışıram ala? Bu Şirin. Ala qılı bu nədir la? Şirin. Ayıbdır səçin belə danışmaq. Sən mənə deyirsən ki, səni vilkalayacağam, səni şoşqalayacağam. An olacağam nədir? Saçuyu olacağam nədir? Ayıbdır. Sən belə deyirsən kim bəyənə? Qılı səni zəlil olasan qılı. Sən ayrı törəyinə həssət qalasan. Ayrı səni qoysun burada. Bir ayrıq keçin Ukraynaya. Sənə desin ki, komandirovkaya getmişəm. Ala mən niyə belə danışıram ala? Bu nədir la? Mən bu dəqiqə burada yoxdumalıyam, soxmalıyam. Mən arvad kimi qarğış edəm ala.
Allah kılı beşeyi neler saffır mısın? Şirin bak o açık diyeyim de, ben bir yandan yüreğim partlayır, heyecanlanırım. Şirin ben iğneleri karıştırmışam, sev salmışam, bilmemişim de insanım da. Ama sev birensi yaraşır, sen canınsın. Allah yolaram bu dege seni ya bildin. Yok eşek kalır. Saçlarımı yolaram ha. Yakşı değil saçıyı yolaram, saçıyı yolaram. Ben niye böyle oldum Allah? Meme şirin şirin, özü yığıştır, biraz özü sık, malış gelir. Malış? Allah bir tane yaylığıdan salmadan beri baktığım başıma, yakşı değil, yat çişin kabağına çıkıram. Ay bir saniye, yaylığı nedir? Allah bu nedir? Yaylığı nedir? Salma nedir Allah? Sakin, sakin. Allah şirin özü beni Allah. Yortaram, vur, sok. Gel Malış, gel, gel, gel. Haa, buradasınız. Geldi, geldi. Ha, teze kolum, salam. Salam, salam. Salam Malış, ne kaysın, ne kaysın. Sağ ol. Kulak asın. Ben senin hakkında fikrimi değişmişim. Bilirim, Bahar seni sevir, sen de Baharı sevirsen. Oturup fikirleştim ki, yani Baharı ben senden yakşı kişiye vermeyeceğim ki. Ona göre de hoşbakt olun. Ama görün ne diyeyim. Bu vakti zaman ben sizi incitmişim. Seni de duymuşum. Sen hele tutanmamışım. Hala böyle. Abi Burat ona söhbetti. Ben de senin bacın. Ama fırsat bir tane problem var ki ben hala cehizlerimi yığmamışım. Abi ben ne konuşurum ama bacı ne dalı? Ne danışıyorsun lan sen? Cehiz de. Bir dakika Malış. Gör senin kardeşin ne deyir de. Hayş eylem. Bu gün vurup özün yakşı istilemiyor. Gidin öye, sabah görüşüp danışarsınız, yeri. Ha bir dakika kılık diyor ne? Çiğ cehiz yığır. Özüm pislenir, iğne vurdun zaten. Ha şimdi ölsen sen. Şülüp olsun mekimin başına. Ha, koy olsun, koy olsun. Ha, senin çiğ boyu sokum yere ben. Senin içinde arvat var, sen hele arvatın yekesi sen. Çünkü senin başına bir... Allah ben ne... Bunu danışırken koy bir satarım bu dege seni ya. Akmağın biri aklına. Yakşı değil, yakşı ayıp değil. Sen elödün beni kırı. Sen elödün. Bu dege sana ortadan çıkacağım ben. Diyan. Uf, ter bastı beni. Karandaşım yayılmadı. Bak karandaş. Allah ben ne güne... Allah kaç gidi de. Hayş eylem. Şirin, gör ne diyeyim. Zırım seni. Şirin, hayş eylem, gör ne diyeyim. Dolum seni. Şirin, gör seni. Ayzel yok. Allah ben niye böyle danışırım ala. Sokum sana. Ha? Vurum seni. Gel buralara. Senden kar olsun. Oli! Buldum! Nerede ye? Koy mu ne cinselimi? Tabii ya buraya geldi ha. Sen benim canım, akşam o kadar içmişim. Ölürüm mədəmin rogasında. Bir tane gazlı su getir içimde. Şöyle başıma gazlı su neymiş sen? Gel bu beliskadan çıtla. Özümü yakşı hissedeceksin. Gel. Hayır. Gel gel. Tüm çıtlasam kesecek mədəmin ağrısı. Müşak ol, müşak olmayacak. Gel adam. Dur bakayım. Çıt acın sen. Ya. Bana. Ay sağ ol. Sponsor Belçika Tumları. Deyirəm ay Şirin, bil sən ürəyim nə istəyir? Ana sənə də hamilə arvadlar kimi ürəyin həmişə nəsə istəyir. Ha, ciddi söz deyirəm isə. Buyur. Deyirəm bir boş qab keçən ləvəngola. Bil sən nə tərgiyərdim ay Şirin. Ba. İnstagrama gördüm. Gördüm hazır ləvəngi səhifəsində. Buyur. Bir də ləvəngi, hə, zakaz edirsən. Oturduğun yerə gətirirlər, təfir verir, çıxır gəlirlər. Deyirəm can. Mən özümdən həmişə nə gətirirəm? Deyirəm ki Şirin, mən bu ləvəngi haqqında elmi iş yazım. Qozbel mükafatı alım sən də bax. Hələ Qozbel yox, Nobel mükafatı. Hələ olsun Nobel. Bəh, bəh. Demir qabaş. Sponsor Hazır Ləvəngi. Ay gəl, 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 gəl. Boğmalan. Rumka nə inirəm mən? Başa düşmədim. Arağı putuqa necəcəksən? Hə, sən zənusun. Uyni, bax, rumkada içirəm. Azlıq edir. Böyük çapada içirəm, o da çoxluq edir. Bu necə ki ağacı suvarırlar damcı üsulu ilə. Nə az, nə çox. Bundan sonra mən də öz qara ciyərimi damcı üsulu ilə suvaracağam, bab eləcək. Demək bu maya qarağı səbsəri. Bu da qəşək turbuçka. Bunu salıram bura. Buna bax. Çül sənin başıva. Maya qarağı turbuçka ilə. Nə gedər, nə gedər. Zor uf. Gedər, dərs. Bir daha bura verirsən. Özüm bırak.
Alo. Ay Reşayik, ay sen kurbanım kardeş, kebap pişti, her şey düzüp koşmuşam. Meyir, meyve, ürün isteyen, sen haradasan? Yaxşı da, yeçi oğlan sen, belə eləmədən. Dün Hamlet'in canı gələnmirəm. Adam, insafsız olma, mən bu kızında zülüm çekmişəm. Bu yayın istisində mən ölmüşəm bu pişirənə kimi. Ala, arvat çırıb ağzım padyomun. Ay, yeçi oğlan sen, tek tane vurmayayım ala, bir yana litir kalıp kabağımda. Yaxşı ala, sen yoldaşlığın yoksa. Yeçi adamsan, yeçi oğlansan, gelmeydi, sen dinlen gelmeyeceğim de. Pendiri koyayım kabağıma, pendirle vururum. Tumla vururum. Sen öyle sen böyle şey yok. Ala, benim tay tuşlarım var ki, arak tapır, zakuska tapır. Zakuska tapır, arak tapır. Ala her şeyi yığmışam. Buna bak ala. Nazlı neymet. Buna bak ala. Eriye bak ala. Eriye bak. Karpuza bak. Kebaba bak. Pomidora bak. Kroşkiye bak. Hay at ondan sen. Yine kokuya yığım ala. Kokuya yalladmaz. Kokuya lan. Alo. Kokuya. Kokuya. Haradasın? Ama oturmuşam Şeki'de. Hayatımızda. Ürün böyle iyi bitmek istiyor. Sen arzuladım. Dönem sen can. Arağı rumka karşı udumusan rumka kalıp boğazında. Ala bazar mazığın işi elemedi. O ben bazaram. O ben eleyem priyom kimi. Arvad inanır ki boğulacağım. Arvad gelen kimi elimi dağıtıp. Arvad gelen kimi elimi artıp çıkarıram boğazımdan. Ha, yaxşı da yaxşı deyim. Görüm kimi tapıram ha. Sen mesela ben ki getirmirdim. Ben gece şey yuxumda görmüştüm. Ben rahmetli bibimi. O yuxuda görünürse bilirim ki nasıl olacak. Sen öylesen bir tane adam tapan verem de oturam ona 50-50 çıtan çıtan eliyim de. Bu dakika oturaydım bana Şeki'de Gagarin'de. Gagarin'de oturaydım benimle üzböz. Oynan bir tane buz kimi litir. Ne gider, ne gider. Ama onda bir tane xasiyyeti var ki piyano olan kimi minir raşede gelir aya. Ama bu da bir dertli de. Gene kalırım tek tane. Kotaz dayı. Kotaz dayı. Ay Kotaz dayı. Hamlet. Sənin canın üçün, əgər mənə dayı deyirsənsə, demək nəsə işin düşür. Ha, yox, sənin canın üçün yox, işin düşmür. Dayı deyirəm də, nə deyim, bibi deyim. Ha, nətər olur, ha? Sərxoş olanda xalaşqa deyirsən, bibi deyim. İçmirəm, sən içib ağlı itirən kimi başlayırsan mənə kəllə atmağa. Atmayacaqsan, sənin canın üçün. Hamleti ba, uzadasan yerə, ağlayasan üstündə. Atmayacaq. Hamlet, oğlum, qurbanlım sən. Toy yoxdur, toy döyür, bayram döyür. Dərdim sərim yox. Bu durduğum yerdim niyə içim? Bədə görüm niyə içim də? İçmirəm, istəmirəm. Ha, sən yoxdur dərdin sərin. Sən bir yəni dərdin var. Sən canın üçün. İçim özümü yandırır, çölüm öz yəni. Deyə bilmirəm, deyə bilmirəm. Sən bir səndə dərdin var. Hamlet. Hamlet. Hayır. Zarafat eləyirsən mənə? Sən canın üçün yox, sənin zarafatın var mənim. Sən canın üçün otur. Bax, Hamlet. De görüm nə olub ki? Ulduz nə gündədir? Ne oldu bu? Həkimə getmişdim də, uzuya aparmışdım. Uzi başını yoxladı, möhkəm baş ağrıları var. Yerə soxmayayım səni, mən də dedim görəsən neyin, qorxdum ya yaman. Baş ağrıyır, bir dənə baş ağrı dərmanı atacaq, keçib gedəcək qutarır da. Mən də elə bilirdim də, mən də elə bilirdim də, yanı da bilirdim, mən də elə bilirdim. Bir dənə tutalım. Yox, lazım da sözüydü. Mən də elə bilirdim də. İçmirəm. Həkim qayıtdı ki, bunda elə baş ağrılardı ki, bu dərman atacaq, sonra dərman buna zəhərlənmə verəcək, öləcək. Sən nə qədər ağlamışam, transformatorun işin içində gedib, o qədər ağlamışam. Dik Qotaz da, sənin canın üçün doğrudan deyirsən. Sənin canın üçün. Xaricin zatda da müalicəsi yox. Xaricdə var. Var. Bir dənə Quvat Valadadır. Orada tanış yox, qohum yox. Kimdən geziyorlar? Süz, heç süz, dərdimizdən içirik. Hamı bilir ki, bir dəqiqə biz dərdimizdən içirik. Ağlama, ağlama, həyatdır da, həyatdır. Bir gün varsan, səhər yoxsan. Aa, papaya ne oldu? Hamlet, papaya ne olup? De görün papaya ne olup Hamlet? Ay kız, sen kurban olun. Papa özünü tanıyır sende. Papun karnının derdini bilmeye olur ki. Ne sen mamuva göre ağrıydı, ona göre narahattı. Ne olup da mamaya ne olup? Ay kız, bugün mamuva aparıp uziye. Mamuğun burnunda selülit var. Burnunda sel...
Hamet ciz danışma, sen öt ayakta olur. Ya bunda burunda da. Aa, şimdi ha. Mama han neyini? Mama heç de, yaman günde pis günde. Ne tör olma? Yaman günde. Ha, şimdi deyir ki, ancak dertten serden vurun. Başka deyir, neyini yapsınız? Muhalecesi var. Muhalecesi var, ancak şey, fil dişi sahillerinde. Fil dişi sahillerinde. Ora imkan var. Neyle gidelim? Can mama. Can mama, yazığım ama. Yaxşı da, ya, darıxmayın, öyle darıxmayın. Bak, belə dərdi ayıq başına çəkmək olmaz. Bir yan balaca 50 ötür. Ayıq hanım ben yok. Yok, yok, bilirəm sən yoksa. İntazı bir yan balaca. Heç olmasa iğne de, öyle. İçim deysən. Haa, bu dərdi. Mamaya göre de, içsem mamaya göre sağ olur. Böyük dərdi, öyle. Sağ ol, sağ ol. Mamaya göre. Sağ ol, yazıqdır alaka. Yazıq sən, sən. Mamaya bak, mamaya bak, can mama, mama. Aaa, başıma xeyir, buna ne oldu? Bu niye böyle eləyir? Git, Dilara xala. Bu niye beni gören kimi? Biraz, toxta, toxta. Sigaret çeken, uşaq dedesinden kaçan kimi kaçtı. Yaxşı, darıxdırma özü, bir daha otur, otur, başa salım da. Hı. Sual vermişsən, cevap istemişsən, deyim de. De. Qoçaca göre darıxır da, ne ayırsın? Mən özüm bu günleri ölmüşəm ağlamağına. Ne eləyəsən, ne ayırsın? Qoçaca göre niye pis olur ki? Aa, Qotazdan haberin yoktu. Yok, ne sen demir de, mene deyir de. Qotaz gedib büyünleri həkimə. Özünü yoxlatdırıb. Həkim ona ursiyet çatışmamazlığı diagnozu koyur. O ne demektir? Ha, ölümcül xəstəlikdir de. Sənin canın çox. Elə bir ki, o qabaqları gedirdi ursiyetə, sən gedib tapıb gətirirdin, düz deyil. O gedirdi, sən gətirirdin. O gedirdi, sən gətirirdin. İndi bir problem var. O geçsə oraya, sən burada öləcəksən. O burada kalsa özü ölecek. O yüzden de vəziyyatı yaxşı da ölür. Ölüm ayağımdadır Qotaz. Can balı, can. Deyirəm ki, ay titan xala, bu elə dərddir ki, elə bu gözün görə görə o boyda, o uzunluğunda, fil boyda adam əriyib yoxa çıxacaq. Ona görə də bu dərdi hələ belə çəkmək olmaz. Gel bir deyə əllə vuraq məyinə. Dərdi elə şeydir ki, bu ara qaparır da onu da, ara qaparır. Billəməyi vuran dövürsən, bir deyə əlli, əlli. Sağ ol. Kim bu dünyanı tutup aparır be özüyle? Ne yok da? Otam, alo. Ha Kuki. Gelirsen. Hala yerliğe düşündüm meşgul. Ne bileyim sen hala bir tane litri vurup oturmuşam da. Sen benim nime lazımsan bu deyge. Kimle vurmuşam? Hala gemli adamlarla. Ağlaşa ağlaşa bir tane litri. Öpürem ağzımın pacımınla. Sağ ol Kuki. Düüüüüp. Ada düüüüüp. Benim o. Benim o. Benim o, aa benim o, kimseye vermem benim o. Uy lala, uy lala, hayat ne güzeldi. Yaşamağa değerli. Ay Allah. Ay Qotaz, beni tek koyup nereye gideceksin? Dilara, Dilara. Ay Qotaz. Ne olur bağırma açın. Kurban olup Rusya'ya gelirsen git. Ha. Ben bir teher dözerim. Tek ki sen ölme ay Qotaz. Az diyen görmüş sakin ol. Kim ölür? Kim ölür? Ölsün beni istemeyenler. Ben de şöyle. Ağlama yine. Ne olur, bir de ki yadımda sakla. Ben kızımı xeste xeste koyup hiç yere giden de öğren. Kimdi xeste? Siz de danışıyorsunuz. Nece kimdi xeste? Hamlet mene diyen kimi elə bir bir kazan kaynar su töktüler mene başına. Galeteli Hamlet yalandan değil. Ben xeste de öğren papa. Ha? Ne yapışım? Mama xəstədir. Mənə nə olub ki? Dilara, nə olub? Mən top kimiyəm. Hamlet mənə dedi ki, Qotaz xəstədir. Aa, kül bunun başına. Hamımıza yalandan gəlib deyir ki, o xəstədir, bu xəstə bir dərdə düşək. Otaq buna araq içək, ona bax. Bayaqdan adam axtar araq içmək. Səni yerə soxum Hamlet. Gəlin də, gəlin. Yox, bunu. İşin olmasın, Cirağda. İşin olmasın. Abala, sən Allah, gəlin keçin evə. Dur evə. Qızışdırma onu, ay bala. İşin olmasın. Ay kızım, ay bala, işin olmasın. Ya, yaş, yaş, yaş. Ayağı sıra, ayağı sıra. Oğlum sen, öldürün, öldürün burada. Ayağı yaş, yaş. Başları hekaye.